İlahi Ramalla hələ sevgili olmamış, indidən toyun xəyalını qurur. Özüm ölüm. Yəni, böyük ehtimalə bir şey olacaq. Qəşəng olar, ha? Hamımız bir yerdə toydu. Bir sual mütlə gəlir də. Camilin əsəbi soyacaq, başa düşəcəkdim. Bu biləndə ki, ciddidir. Amma həmişə nə demişdi? Demişdi ki, mənim üçün önəmlidir. Sən xoşbəxtliyindir, sən xoşbəxt oldu. Biz məsələn toyla deyərlərəm. Böz xoşbəxt oldu, bu benim.